İşğaldan azad olunmuş ərazilərdə xüsusi təhlükəli heyvan xəstəliyi sayılan quduzluğa qarşı müasir üsullarla peyvəndləmə tədbirləri həyata keçirilir. Kənd təsərrifatı yanında Aqrar Xidmətlər Agentliyinin əməkdaşları işğaldan azad edilmiş Xocavənd rayonunun ərazisində meşə və meşə ətrafı sahələrə, vəhşi heyvanların vaxtaşırı keçib getdiyi yerlərə, sahibsiz itlərin çox olduğu ərazilərə ümumilikdə 400 doza aldadıcı yem atıblar. Peyvəndləmə tədbirlərində iştirak edən Aqrar Xidmətlər Agentliyinin sədri Muavini Vayanduruzayev bildirib ki, əraz zərə atılmış, içərisində vaksin olan qidanı qəbul etdikdən sonra vəhi və sahibsiz heyvanlarda quduzluğa qarşı 1 il müddətində immunitet yaranacaq. Hal-hazırda işğaldan azad olunmuş ərazilərdə quduzluq xəstəliyinə qarşı aral üsulla, aral peyvəndləmə işləri həyata keçirilir. Peyvəndləmənin məqsədi ölkə ərazisinin hər bir yerində olduğu kimi işğaldan azad olmuş ərazilərimizdə də yaşayan vəhşi canlılara, vəhşi təbiətə qarşı müvafiq qaydada quduzluq xəstəliyinə qarşı peyvəndləmə işləri həyata keçirilir. Peyvəndləmənin mahiyyəti ondan ibarətdir ki, süqida qida maddələrinin tərkibində quduzluq xəstəliyi əleyhinə peyvənd vasitəsi yerləşdirilib və heyvanlar həmin vəhşi heyvanlar həmin qida maddəsini qəbul edərkən onların bədənində 1 il müddətində immunitet yaranır. hastlerine qarşı immunitet yarandırır Bu cür tədbirlər xüsusi təhlükəli heyvan xəstəliklərinin yayılmasının qarşısını almaqda mühüm rol oynayır və quduzluq xəstəliyinə qarşı epizootoloji sabitliyin qorunub saxlanılmasını təmin edir. Peyvəndləmə tədbirlərinin müəyyən olunmuş qrafik əsasında işğaldan azad edilmiş digər rayonların ərazisində də aparılması nəzərdə tutulur. Aqrar xidmətlər agentliyinin əməkdaşları peyvəndləmənin nəticələrini müəyyən etmək üçün tədbirdən 3 üç gün sonra ərazilərdə monitorinqlər keçirirlər. Qeyd edək ki, heyvan xəstəliklərinə qarşı mübarizə tədbirləri xüsusi karantin rejimi dövründə Nazirlər Kabineti yanında operativ qərargahın bütün tövsiyə və tələblərinə ciddi riayət edilməklə həyata keçirilib.